Ay, hər vaxtınız xeyirli olsun. Saat 2 tamam ərəfəsində yaşamaq gözəldirin vaxtıdır ARB-də. Biz canlı yayındayıq hər zamanki kimi və bu gündə saat 4-ün yarısına qədər burada müzakirəmiz olacaq və çox önəmli bir mövzunu çox dəyərli bir mütəxəssislə müzakirə edəcəyik. Canlı yayında, sonra Alman Mədova ilə bərabər. Hər vaxtınız xeyirli olsun. Bütün tamaşaçılarımızı salamlayırıq. Sizə uğurlu gün arzu edirik və ən əsası odur ki, can sağlığı arzu edirik sizə. Can sağlığı çox önəmlidir. İnsanın bir az səhhətində nəyisə doğru olmayanda insan artıq belə deyək, başlayır özünü pis hiss eləməyə, işləri barəsində düşünmək istəmir. Ümumiyyətlə heç nə barəsində düşünmək istəmir. Biz də sizə can sağlığı arzulayırıq ki, tək ki canınız sağ olsun və işlərinizlə də enerji ilə məşğul ola biləsiniz, onları öz qaydasına sala biləsiniz. Və biz bugün çox önəmli məsələlərdən danışacağıq. Xüsusilə ailələrin diqqəti bizdə olsun. Çünki biz niyə ailələr deyirik? Burada artıq son dövrlər doktorlar deyir ki, bunu sırf qadınların üzərinə çəkmək lazım deyil. Çünki əslində bu problemlər ailənin problemləridir, cütlüyün problemləridir. Ona görə də siz elə belə deyək, ailəlikcə izləyin ki, problemləri danışanda hər kəsə aydın olsun ki, nə, hardan başlayır və belə deyək, kimə müraciət etmək lazımdır, harda problemin üzərinə daha ciddi formada düşmək lazımdır. Bunların hamısından danışacağıq, amma birazdan. Bir məsələ var. Bizə, sponsorlarımıza, bizə təşkilatı dəstək olan qurumlara təşəkkürümüzü bildiririk. Doktorumuzu dəvət eləyəcəyik studiyaya. Suallarımız olacaq, amma hansı mövzu ilə bağlı? Kəloğlanın bir problemi yoxdur, Kəloğlan sapasağlandı. Hansı problemi ilə bağlı? Anonsları izləyəcəksiniz, anonslar hazırdır mı? Təqdim edə bilirikmi? Birazdan anonslarımız da olacaq, həkimimiz də studiyaya dəvət eləyəcəyik və əziz övlad həsrəti ilə illərlə gözləyən ailələr, klinika-klinika gəzən, müraciət eləyən, həkim axtaran ailələr, deməyə sözü olub, amma deyə bilməyən, kompleks yaşayan ailələr, bu problemlə bağlı insanlar nəyəsə çəkinirlər danışmağa, bildirməyə çəkinirlər, öz dərdlərini deməyə çəkinirlər. Bugün tam rahat şərait yaradırıq ki, siz heç bir problemsiz, kompleksiz zəng vurub sözünüzü deyə biləsiniz. Əziz xanımlar, sizin dilə gətirəcəyiniz problemlərdir və ümumiyyətlə, hər kəs sualını verə bilər. Anonslarımız olacaq, ondan sonra da qonağımızı dəvət edəcəyik studiyaya. Yaşamaq gözəldirin, canlı yayımında sizin suallarınızı işləyəcəyik. Uşaqlıq qanaması və sallanması, yumurtalığın kistası problemlərindən əziyyət çəkənlər. Yaşamaq gözəldirə diqqət. Sizi narahat edən bütün məsələlərə aydınlıq gətiriləcək. Bu problemlər hansı fəsadlara səbəb ola bilər? Pəhriz saxlamaq, qadınların qorxusu olan yumurtalıq kistası ilə nəticələnərmi? Bu xəstəlik niyə çox vaxt əlamətsiz inkişaf edir? Və bütün bu suallara cavab vermək üçün vaxt itirmədən dəyərli həkimimizi studiyaya dəvət edirik. Gəlin, alqışlayaq. Tanıyaq. Cərrah ginekoloq, laparoskopist Vüsal Məmmədov 10 illik iş təcrübəsinə malikdir. Azərbaycan Tibb Universitetinin müalicə işi fakültəsini bitirib. Rusiyanın diplomdan sonraki tibb akademiyasında klinika ordinatura keçib. Sankt-Peterburq Elmi Tədqiqat Onkologiya İnstitutunda onkoginekologiya üzrə aspirantura təhsili alıb. Ginekoloji xəstəliklərin sonsuzluğun müalicəsi, ginekoloji əməliyyatlar, təbii, ağrısız doğuşların idarə olunması, həmçinin qeysəriyyə əməliyyatları üzrə ixtisaslaşıb. Hazırda Grant Hospitalda çalışır. Xoş gəldiniz, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir olsun, doktor. Adətən bu məsələləri xanımlar daha diqqətlə izləyirlər. Ona görə də özümüzü tuturuq ki, bugünkü auditoriya xanımlar da daha çox. Yəni, bu problemi yaşayan insanlar özləri ya da bir ailədə gəlinsə, qaynanası, anası, baldızı, kimsə, yəni qohum əqrəba. Əslində, həqiqətən illər keçəndən sonra istər-istəməz bütün ailə, hətta nəsil belə cəlb olunur bu məsələyə və hər kəs maraqlanmağa başlayır, hər kəs suallarını yağdırır, hər öz məsləhətini verir. Əslində, heç kim istəməz ki, onun hansısa tibbi problemi ictimai müzakirə açılsın. Sözsüz. Yəni, bu ictimai müzakirə deyiləndə biz efiri nəzərdə tutmuruq, biz qohum qardaşı xeyir işdə olan müzakirəni nəzərdə tuturuq. Yəni, heç kəs bunu istəməz. Sadəcə olaraq, problem yaşamasın. 1-ə 5 artanda və həll olunmayanda hər kəs başlayır, ondan bundan soruşmaq ki,
Hə bizim gələndə bu problem var. Hə deyəsən bu onlar tərəfdən də. Bu bizdə yoxdur. Biz sapa sağlam idi. Amma bizdə sapa sağlam idi deyilir və nəticədə hər şey qarışır bir-birinə. İş işdən keçəndə də gəlir o problem olur bu boyda. Bəli. Yəni yəqin ki biz, doktor bizim sözümüzü təsdiqləyir. Çünki doktor gündəlik görür. Bu günkü mövzu yəni çox geniş yayılmış və sizin deyən situasiyalar çox tez-tez rast gəlinən hallardır. Artıq gündəlik üzləşirsiniz də onlarla. Bəli, daim oğlan evi, qız evi, onlar hamısı çalışırlar bir-birinin üzərinə atsınlar bu problemləri ki, siz tərəfdə problem var. Bugünkü mövzumuz yəni sonsuzluq. Bəli. Sonsuzluq mövzusu olacaqdır. İstəyərdim qısa bir məlumat verim. Gəlin belə eləyək də, üzr istəyirəm. Bu sonsuzluq nədir? Ümumiyyətlə, bu ifadə, məsələn, bəzi xəstəliklərlə bağlı ifadələr, onları tanıtmaq üçün olan ifadələr, sözlər, əslində o problemi bizə geniş açıqlamır. Yəni, sonsuzluq deyiləndə hansısa tibbi bir biliyə sahib olmayan ya da ki, bu problemi yaşayan insan deyir, ay Allah, nəyin sonu deyirlər, nəyin sonsuzluq hara gedir. Yəni, bu mücərrəd bir ifadə olur ilk baxışda. Əslində, bəli, bu ifadə özü özlüyündə bir qədər ağır bir ifadədir. Yəni, sonsuzluq ifadəsi. Əslində, mən digər sözlərdə, məsələn, rus dilində besplodiya, yəni uşağın, evladın olmaması. Dönsüzlük. Dönsüzlük olur. Yəni, bu ifadəni verir. Amma bizim dildə sonsuzluq bir qədər, biraz ağır bir anlam verir. Məsələnin özü ilə paradoksdur ifadə. Yəni. Hadisə məsələnin sonudur. Yəni. İfadə onun tərsidir, paradoks əslində. Həqiqətən. Bəli. Deməli, biz hal-hazırda sonsuzluq anlamında yəni nə işlədirik? Yeni evlənmiş cütlüklərdə bir ildən çox müddətdə evlat olmasa, yəni hamiləlik baş... Bir ildən çox müddətdə. Bəli, bəli. Bir il, yəni bir il normal müddət sayılır. Bəli. Yəni hələ ki o belə deyək, insanın bir-birinə uyğunlaşması, müəyyən ailənin formalaşması, bir qədər bəli, insanların özlərinin uyğunlaşması, yəni bir il müddətində uşaq olmazsa, hamiləlik baş verməsə, yəni bu Doktor, amma burada deyə bilərikmi ki, bəzi istisnalar var. Məsələn, qadında hansısa problemlərin əvvəldən də görülməsi. Yəni, belə qadınlar bir il gözləsinmi? Yəni? Məsələn, qadın yox, artıq bilir ki, onun hansısa problemləri var. Bəli, bəli, əvvəlcədən hansısa problemin olduğu aşkar olunursa, bəli, təbii ki, belə deyək, o məsələ həllini tapmalıdır. Biz, bəli, yəni, o sonsuzluq, biz heç nə bilinmir, yəni, heç nə bilinmir. Sonsuzluq nədir, heç nə bilinmir, heç bir problemi yoxdur, bütün hər şey normaldır. Sadəcə olaraq bir il müddətində uşaq olmursa, gözləmək artıq lazımdır. Bu sonsuzluq, yəni bizim dediyimiz besplodiya termininə daxil olur da. Yəni, mən üzr istəyirəm, eyni zamanda da bu ailənin xüsusi olaraq qərarından asılı deyilsə, bunu da vurğulayıb. Bəli, bəli, yəni bir il müddətində mütəmadi cinsi həyat ola-ola hər hansısa bir qorunma vasitəsindən istifadə olunmazsa bəli, və hamiləlik baş verməzsə, artıq bu, yəni doktora getməyə çalış. Bunlar hamısını danışacağıq. Yeri gəlmişəm bu qoruma vasitələrini bildirdiniz. Hamiləlik əleyhinə vasitədir. Ümumiyyətlə sonsuzluğa səbəb olar mı deyə soruşuruq. Sizin fikrinizi bilmək maraqlıdır. İnteraktivdə bunu təqdim edirik. Demək olar. Cavabdan sonra deyək də. Hə. Proqramın sonunda. Sadəcə olaraq insanlardan birəyə öyrənirik. Verişin sonunda cavabını sizdən öyrənəcəyik. Tamam. Digər suallarınız varsa 585 35 15-ə zəng vura bilərsiniz 012 ilə. Bəzən deyirlər ki, mən bunu nətər zəng vurum soruşum. Bəs qonşu baxır, qonun baxır, nəyir? Anonimliyi də qoruya bilərik. Adınızı çəkməyə ehtiyac yoxdur. Yəni bu məsələni də rahatlıqla həll edə bilərik. Mən əsas odur ki, soruşun. Sizə bir şey vurğulayım ki, son dövrlərdə demək olar hər Demir, üzr istəyirəm, reklama çıxacaq. Yəni reklama çıxan sonra danışaq, olar mı? Tamam. Qısa reklam fasiləsi. Dünyada hər 6 nəfərdən biri cinsi yolundan keçən xəstəliyə məruz qalır. Bu xəstəliklər sonsuzluq yarada bilərmi? İnfeksion xəstəliklərə tutulmamaq üçün mütəxəssislər hansı tövsiyələr edirlər? Cinsi yolundan keçən infeksiyalara yoluxma riskini azaltmaqdan ötürü hansı qaydalara riayət etmək lazımdır? Vüsal Məmmədov bugün bizim suallarımızı cavablandıracaq, eyni zamanda da sizin. Bayağı bizim bir sualımız var idi ki, əslində sonsuzluq nədir də, nə olan şeydir. Siz də bir orada nəsə məsələ çəkmək istədiniz, reklam fasiləsindən ayrıldıq, yarımçı qaldıq. Bəli, mən istəyərəm bir qısa məlumat verəm. Ümumiyyətlə, sonsuzluq deyəndə bu kişi və qadın sonsuzluğu olmaqla iki qrupa bölünür. Yəni, belə deyək, kişidən asılı olan faktorlar
və qadından asılı olan faktorlar var ki, döllənmənin baş verməsinə, yəni mani olan belə deyək ki, amillərdir. Məsələn, biz bu gün sırf qadın tərəfinə toxunacağıq. Biz bəli, bu gün əsas qadın tərəfinə toxunacağıq. Deməli, qadınlarda sonsuzluğun baş verməsinə əsas səbəblərdən ən başda gedəni günümüzdə belə deyək ki, 40% ümumi sonsuzluqları təşkil edən yumurta hüceyrələrin partlaması, onların əmələ gəlməsində olan problemlərdir. Yəni, bu dəqiqə, belə deyək, kimin soruşsuz uşağın olmamasının səbəbi nədir? Follikulum yetişmir, partlamır. Yəni, bunların da əzbərə çevrilibdir və öndə gedən ilk faktorlardan biridir. Bunlar hormonların normal olmaması nəticəsində yaranır. Hansı hormonların, doktor? Təbii ki, qadın cinsiyyət hormonları ilə kişi cinsiyyət hormonları arasında biz bu barədə verilişlərimizə danışmışıq. Bəli, disbalans yaranır. Ən çox da yəni polikistik over deyirik biz. Polikistoz xəstəliklərində follikulların, yəni yumurtaların üzərində olan qabıq bir qədər qalınlaşır və oradan follikulların yetişib, əmələ gəlib böyüməsi çətinləşir və partlaması çətinləşir. Doktor, üzr istəyirəm. Bu əsas faktorlardır. Yəni, Azərbaycanda bugün sonsuzluqla bağlı ailələrin müraciətində qadınlarda ən çox görülən problem odur mu? Ən çox görülən ümumi dünya üzrə, yəni ən birinci, yəni 40% təşkil edir yumurtalıqda olan, yəni yumurta üzrən əmələ gəlməsi, partlaması və yetişməsi. Səbəb kimi bir çox səbəblər vardır. Yəni, ən çox bunu xırdalasaq, endokrin pozğunluqlara səbəb hamısı beyin qabığı ilə əlaqədar olduğu üçün radiasiyon səbəblərdir, sosial faktorların pis olmasıdır. Yemək içməkdən tutmuş, işə qədər, gəzməyə qədər, maşına qədər hamısı. Qidalar artıq konservantlardır, təbii məhsullardan istifadə etmirik, gündəlik həyatımız belə deyək ki, işlə, idmanla, heç bir şeylə məşğul olmuruq, pasiv iş rejimidir. Belə deyək, yəni nəzər yetirsək keçmişdə bizdən bir 20 il, 30 il qabaq hər ailədə 8, 9, 10 uşaq var idi və paltar yuyan yox idi, başqa belə məişət əşyaları hamısı bu dəqiqə sadələşdirilib. Yəni, insanın yaşaması üçün bir knopkaya basıb belə gözləyir ki, hər şey bunun qabanı az qalır, hazır yemək şəklində də gəlir. Amma əvvəllər insanlar əziyyət çəkirdilər. Birisi nəyə bənzəyirdi? O deyir, dəmir qaldıqca paslayar məsələsində insan hərəkət eləmədikcə paslayır. Hərəkət etmir, bütün orqanlar paslayır. Bütün orqanlar paslayır. Əvvəllər, yəni bizim dövrlərdə telefon deyilən şey demək olar ki, yox idi. İndi hal-hazırda hər insanın üstündə 3-4 telefon gəzdirir, hərəsində 2 dənə nömrə, bunlar hamısı şüalanmadır. Bir evdə 5 adam yaşayırsa, təsəvvür edin, 10 dənə telefon var. Bilirsiniz, əslində, bəlkə də insan o dövrün özü ilə bərabər gətirdiyi yeniliklərə ayaq uydurmaqda bir az geridə qalır. Məsələn, deyək ki, 100 illərlə insanlar qılıncla döyüşürdülər, 100 illərlə, 1000 illərlə, nə bilim, sonra birdən-birə odlu silahlar peyda olmağa başladı. Bu, artıq bir neçə yüz ilin istifadəsi üçün nəzərdə tutulurdu. Ondan sonra keçdi, raketlər hər 3 ildən bir başqa çıxdı, 5 ildən bir başqa çıxdı. Artıq insanlar ona ayaq çatırlar. Kompüterlər çıxıb. Bu dəqiqə hər bir uşaq, yəni 2 yaşında uşaq, yəni belə deyəm ki, elə uşaqlar var ki, məndən də yaxşı bilir telefonun funksiyalarını və s. və ilaqı. Bir tərəfdən yaxşıdır. Bir tərəfdən yaxşı olsa da, digər tərəfdən bu uşaq yapışır, gündə telefonla oynayır. Və oradan təbii ki, nə alacaq? Şua alır. Bizdə, bizim dövrlərdə həyatda oynayırdıq, biz telefon yox idi, qaçma, tutma, gizlənpas və s. və ilaqı. Başımızı qatmaq üçün, yəni yay tətili dövründə başqa bir şey yox idi. Yəni, eyni zamanda başqa dövrlərdə. Amma indi uşaq oturur, səhərdən axşama kimi tərif etməsən, oturar ancaq telefonda oynayır. Mən sizə bir şey soruşuram. Məsələn, sizə elə gəlmir ki, eyni zamanda bu insanların sayının, əhalinin sayının artmasına paralel olaraq xəstə insanların sayının çoxalmasıdır. Bəzən də, bəlkə də gözümüzə buna görə daha çox görünür. Bayaq, məsələn, 1 milyon, deyək ki, Bakıda insan var idi, indi 4 milyona yaxın insan var və 4 milyona yaxın da özü ilə bərabər problemlərin də sayı artır, məsəl üçün. Problemlərin sayı yox, tək o deyil. Yəni, həqiqətən deyirsiniz ki, bu zəmanə insanlar... Hə, yəni, mən deyərəm ki, bu zamanki dövr, kompüter, texnologiyanın inkişaf etməsi sadəcə olaraq insanlar pasivləşdirir, fiziki iş görmürlər,
hərəkət eləmirlər, tənbəllik yaranıb bir növ. Adi paltar yumaq üçün maşın var, qab yumaq üçün, yəni bir belə deyək də bir qadın, bir qız nə etməlidir? Evin hər bir obstanovkası, hər bir şəraiti var. Bu insan nə hərəkət etməlidir ki, bir fiziki iş görsün. Ancaq bir düyməni basmaqdan ağır bir belə deyək ki də, yəni indi xörək bişirmək bunlar başqa. Amma ev təmizlikləri hamısı belə demək olar ki, çox adamlar maksimum asanlaşıb. Bəli, asanlaşıbdır. İsti su, soyuq su, bu şeylər hamısı insanın... Təbii ki, bundan artıq da qaça bilməyəcəyik. Bu da günümüzün yəni, reallığıdır. Artıq dövrümüzə daxil olur. İndi bir məsələ var. Siz bayaq 40%-ə yaxın ailədə sosialluq problemi, əgər qadından qaynaqlanırsa, onunla 40%-ə yaxını nədəndir, onu dediniz. Yumurtalıq, bəli. Yumurtalıq, yumurtalıqda yumurta hücrənin əmələ gəlməsi, partlaması, böyüməsi və onların yararlı olmasından asılı. İndi bir məsələ var ortada. Yaxşı, bir qadın, bir xanım ailə qurmazdan əvvəl orqanizmdə ona sonsuzluq yaradacaq səbəbi heç cür bilə bilməzmi? Yox, bilə bilər. Yəni, məsələn, bu səbəbləri. Bu səbəbləri, əgər belə deyək, hər hansı hormonal problem, pozuntu varsa, təbii ki, bunu biləcək. Nədən biləcəkdir? Menstrual siklin gecikmələri, ləngimələri, üzdə tüklənmələr, səhvkilərin əmələ gəlməsi, saçının yağlılığın olması. Yəni, polikistik overə aid saydığımız bir sıra şeylər olacaqdır. Ağrılı menstrual siklin olması, bu əlamətlər qarında, yəni menstruasiya zamanı ağrıların olması, miqdarının az olması, bir, məsəl üçün, vaxtı-vaxtında olmaması, gecikmələr, yəni, təbii ki, bu cür bir siqnaldır. Yəni, onu deyirsiniz ki... Ailə qurmamışdan öncə yoxlansa, artıq biləcək ki, bu problemi var bunun. 40% olmaz o? 40% olmaz, yəni öncədən üzərinə düşülərsə bir qədər o daha aşağı çəkmək olar mümkündür. İndi bir zəngimiz olacaq bizim. İzləyicimizə eşidə bilirikmi? Xatirə xanım. Xatirə xanım telefon xəttindədir. Alo, salam. Salam, əleyküm. Hər vaxtınız xeyir. Sağ ol. Mənim doktora bir sualım var. Bilirsiniz, məndə artıq 2010-cu ildən bu, mən uşaqlığımı aparatdan ucudan keçirdim. O vaxt məndə dedilər ki, uşaqlığın divarında subsirioz yerləşir. Ondan sonra uşaqlığın elə bil ki, sağ yumurtalıqda folikulər kistə var. Sol yumurtalıq özü kistə şəklindədir. Nə bilim, miomalar dedilər var, çoxlu sayda miomalar var və diaqnoz nəhayət qoyuldu ki, mənə uşaqlığın fibromioması, məndədir bu sənətlərdə, əlimdədir, oradan oxuyub deyirəm sizə. Yəni, indi mənim 49 yaşım var, bilmirəm klinik mərhələsində, çünki indi menstruasiya üzrəsində məndə il yarım olaraq, demək olar ki, bir aydan bir gəxtdən o, gəxtdən ardıcıldır, gəxtdən bir aydan bir. Yaşınız nəsədir xanım? Yaşım 49. 49 yaşlı ola bilsin, sizdə premenopauza deyirik, yəni artıq menopauzaya daxil olursunuz, ondan əlaqəli kəsilir. O qoyulan düyünlərin ölçülərinə baxmaq lazımdır. Ola bilər ki, sizdə əgər bir şikayət vermirsə, qanaxmalarınız olmursa, bu cür əlamətlər olmursa, yəni o menopauza dövrünə keçdikdən sonra artıq o düyünlər, kistələr hamısı çəkilib gedə bilər. Yəni, miomaların qorxusu yoxdur, onda belə çıxır. Ölçülərinə və yerləşmələrinə baxmaq lazımdır, bilir xanım. Valla, ölçüləri var, burada mənim əlimin altında. Oxuyun, zəhmət olmasa. Məsələn, sağ yumurtalıqda, yox, bu yumurtalığın ölçüləridir. Allah. Siz dəqiqləşiniz zəhmət olmasa, əslində maraqlı bir məsələdir, maraqlı bir zəngdir. Kislərin ölçüsü varsa eşitsəyir. Qeyd edin ki, bizim bir həftə müddətində... Yazılım məsələsi, yumurtalıq saat millimetrinə yazılıb, 23-21 millimetr ölçüdə olan folikulyar kista ilə. Xanım, ümumiyyətlə, kistə 30 millimetrdən böyük olarsa kistə deyirik biz onu. Bizdə solda isə 38-28 milli folikulyar kista şəklində yazıb. Tamam, bu müayinə nə vaxt olub sizdən? Bu müayinə olub 2012-də. Ay, sağ olun. 2012-dən bura 5 il keçir. Yəni, ölçülərdə elə bir dəyişiklik olmayıb. Ən axlancı nə vaxt yoxlatmışsınız? Ən son. Bu, noyabr ayında yoxlanmışam. Yenə elə ölçülər indi olmuşsa. Hansı ayın noyabr? Bir il əvvəl. Bir il öncə. Demək olar ki, hə, eyni formadadır. Amma ki, məndə eyni zamanda, bilirsiniz, doktor, məndə uzlavaya mastopatiya deyirlər də, düyülü mastopatiya da var. Biri fibroadenoma deyirlər. Bunlar bir-birləri ilə, bilmirəm, qarışıb, nədir, axı. Biz özüm də qalmışam, belə çarınaçar. Gəh, mənə fibroadenoma diaqnozu qoydur. Dedilər, difuz kistoz mastopatiya. İndi dedilər, düyülü mastopatiya. Bu yandan da onlar, valla, bilmirəm.
Onlar hamısı xanım, yəni bir balaca səbr eləyin xatırı xanım. Bir balaca səbr eləyin. Bunlar hamısı hormonal yəni pozuntular nəticəsində yaranmış belə deyək də əlamətlərdir, xəstəliklərdir sizdə baş verib. Əgər tam bir nəysə bizim fikrimizi almaq istəyirsinizsə, bizdə bir həftə boyunca ödənişsiz yəni həkim qəbul olacaq. Yəni, ödənişsiz bir daha qeyd eləyək. Yəni bunun üçün bir əlavə ödəməyə ehtiyac yoxdur. Yəni biz bu cür sizə yəni efirdən təəssüf ki, çox da yaxın, yəni dəqiq sizə bir söz deyə bilməyəcəm. Detal əlinizdə olmalıdır, müayinə nəticələri əlinizdə olmalıdır. Bütün göstərir. Müraciət edin, bir baxaq. Yəni, yəqin ki, yəni bu masa pasiyenlə əlaqədar fikir deyə biləcəksiniz də. Məndə bütün analizlər əlimdədir. Bəli, bəli, siz götürün. Funksiyadır, mamoqrafiyadır, hamısı əlimdədir sənətdə. Bəli xanım, götürün, zəhmət olmasa yaxınlaşın. Təşəkkür edirəm. Xatır xanım, təşəkkür edirəm. Doktor, yer gəlmişkin, siz dediniz ki, müəyyən bir dövrün başlanğıcındadır bu yaşda. O bitəndən sonra artıq ola bilər, bəli, o düyünlər çəkilsin. Yəni bunlar sizdən soruşum. Onun bitməsi üçün bir standart zaman dilimi varmı? Məsələn, 5 il, 3 il, 10 il? Xeyr, yəni qadınlarda normal standart yaş dövrü 48 ilə 55 yaş arası. Bu dövrün oldu. Bu dövr sayılır. Bəzi qadınlarda 48-də baş verir, bəzilərində 45-də baş verir. Bəzilərində, məsəl üçün, 55-58-ə qədər davam edir. Sadəcə olaraq, orta yaş dövrünü həmişə biz hesablayırıq. Və əgər menopauza baş verirsə, demək olar ki, bir çox yəni kistalardır, yumurtalıqlardır, hormonlar, yəni qadın hormonları artıq azalır. Və o azaldığına görə, demək olar, ya stabilləşir, olduğu ölçüdə qalır, ya da kiçilməyə doğru gedirlər. Çünki nəyə görə? Orqan artıq atrofiyalaşır, kiçilir ölçüsü. Yəni, onun narahatlıq yaratmır. Narahatlıq törətmir, bəli. Menstruasiyadan kəsildiyi üçün qanaxmalar deyək ki, olmur. Və get-gedə ölçülər hormonların səviyyəsi aşağı düşdüyü üçün o problemlər də öz aradan qalır. Doktor, əgər vaxtından əvvəl bu hadisə baş verirsə, doktorun müdaxiləsi olurmu burada? Əgər, bəli, erkən menopauzaları biz deyirik. Bəli. 30 yaşında, 35 yaşında çox, yəni xəstəliklər artıq çox cavanlaşır, belə deyək. 30 yaşında, 35 yaşında qadın menstruasiyadan kəsilir. Hı-hı. Bu qadın orqanizmi üçün çox böyük belə deyək faciədir. Bəli. Yəni təsəvvür edin ki, belə deyək 50 yaşında kəsilməkdir, yəni yaşlı dövrdə kəsilməkdir. Və kəsilərkən nə baş verir? Təzyiqin qalxması, əsəbilik baş verir, sümüklərdə kövrəklik baş verir, infarktın, insultun əmələ gəlmə riski daha çox artır. Əgər erkən menopauz olursa, bəli, ona müdaxilə lazımdır, uzatmaq lazımdır. Nə kimi müdaxilə olunur? Hormonlar həblər mi təyin olunur? Təbii ki, bəli. Aha. Çatmayan hormonlara yəni baxmaq lazımdır. Hansının miqdarı azdır, hansının miqdarı çoxdur, onları korreksiya eləmək lazımdır. Aha. Belə, mövzumuza davam edək. Yəni, ikinci faktor olaraq bugünkü günümüzdə çox geniş yayılmış boru faktoru deyirik biz. Aha, yəni, bəli. Hamiləlik dövründə boru, uşaqlıq borularının, nə bilim, rus dilində bir dəqiqə çox istifadə edirlər, turbaların yoxlanması, yəni belə deyirlər, uşaqlıq boruların yoxlanması, histerosalpingografik müayinəsi nəticəsində biz bunları yoxlayırıq. Borunun rolu nədir? Kişi hüceyrəsindən, qadın hüceyrəsinin, yumurta hüceyrəsinin birləşməsi üçün yoldur. Ola bilsin kişi, yəni dediyimiz kimi, uşağın əmələ gəlməsi üçün kişi orqanizmi, qadın orqanizmi, yəni yumurtası, qadın yumurtası, kişi yumurtası və bir şeyi həmişə yaddan çıxardırıq, bunları birləşdirən yol. Əslində bu mexaniki səbəbdir, mexaniki problemdir. İnanırım ki, günümüzdə çox rast gəlinir. Müalicələr alırlar 2 il, 3 il, 4 il, kişini yoxlayırlar, o qadını yoxlayırlar. Ən çox da, çox təsvir edən biraz regionlarda bu daha çox baş verir. Niyə? Demək olar, o müayinə, histerosalpingografiya müayinəsi yoxdur. Bəli, bölgələrdə yoxdur. Olmadığı üçün bölgələrdə yoxdur. Və heç bir dəfə də olsun borular yoxlanılmır. Təsəvvür edin, sonsuzluqla gəlmiş qadında, belə deyək, ilk növbədə bu əslində çox sadə mexanizm. Mən özür istəyirəm. Gəlin o müayinə mərhələlərini bir sadalayaq, amma reklamdan sonra. İndi başlasaq yenə yarımçıq qalacaq. Qısa bir reklam fasiləsini düşürük. Reklama çıxırıq. O ərəfədə kimin sualı varsa 012 585 35 1500-ə zəng vura bilər və yeri gəlmişkən də Vüsal Məmmədovun müayinələri bir həftə boyunca ödənişsiz olacaq. Birbaşa özünə də üst tuta bilərsiniz. Grant Hospitalda çalışır və əlaqə vasitələri göstərilir. Efirdən buyurub zəng vura bilərsiniz. Biz qısa bir reklama ayrılırıq. Canlı yayında sualınızı vermək üçün bizim efirin telefonları var. Zəng vura bilərsiniz. Facebook səhifəmizə yaza bilərsiniz və biz sizin sualınızı həkimə ünvanlandırarıq. Amma birazdan.
stres, depresiya və psixoloji faktorlar hansı problemi yaradır? Ailə qurduqdan neçə müddət sonra həkimə müraciət etmək lazımdır? Doktor, bu iki səbəbi siz açıqladınız ki, əgər bir ailədə sonsuzluq problemi yaşanırsa, yəni övladın olmaması problemi yaşanırsa ki, bunu əgər ailələr ürəkləri istəyirlərsə, bu başqa məsələ. Özləri belə deyək də, övlad arzuluyurlar, amma artıq bir ildən sonra bu olmursa, burada qadın tərəfdə artıq olacaq səbəblərdən biz danışırıq. Bəli, qadın tərəfdən olan ən çox follikul problemi, boru problemi. Boru problemlərinin əmələ gəlməsinin səbəbi nə ola bilər? İnfeksiyon faktorlar, boruların bağlanmasına səbəb ola bilər. Pyosalpinx, hidrosalpinx deyirik biz bu xəstəliklərə. İkinci faktor nə ola bilər? Üçüncü faktor nə ola bilər? Mən özür istəyirəm, çox özür istəyirəm. Burada infeksiyon məsələsini gəlin açıqlayaq. İnanın ki, evlərdə buna görə söz-söhbət bəzən yaranır. İnfeksiyon deyəndə nəyinizə tutur? Yolla, yola bulaşan bütün cinsi infeksiyalar. Məsələn, cinsi yolla olmayan bütün digər infeksiyalar təsir edə bilirmi? Digər infeksiyalardan əsasən bəli olur. Yəni qeyri-spesifik xəstəliklər var. Vərəm xəstəlikləridir, qonoreya məsəl üçün bunlar da hamısı yəni həm cinsi yolla, həm havadancı yolu ilə bulaşa bilir. Bu ən əsas yəni səbəblərdən qonoreyalardır, xlamidiyozdur, trixomonozdur. Bu cür infeksiyalar borularda daha çox bəli. İnfeksiyada yəni boruların iltihabına səbəb olur və bu səbəbdən borularda bitişmələrin əmələ gəlməsi tam bağlanmağına qədər gətirib çıxarda bilər. Doktor, üzr istəyirəm. Bax, siz dediniz, belə deyək, partnyordan ötürülür bu xəstəlik. Onun əslində boruların bağlanmasına, belə deyək, gətirəcək problemi yaratmağa qədər neçə müddət alır? Yəni, o, hər bir orqanizmdə fərdidir. Qısa bir müddətdə də, yəni insan orqanizmində ola bilər immuniteti zəif olsun, qısa bir müddətdə, tez bir zamanda yayılsın. Ola bilər ki, əlamət verir, yəni, belə deyək, cinsi yoldan axan bir ifrazat bir siqnaldır. Nə üçün? Gəlib həkimə, yəni bir o müayinə olunmalıdır ki, baxılsın nədir, hansı infeksiyadır, törədicisi nədir, müalicəsini vaxtında almaq lazımdır. Yəni, deyirsiniz, istənilən halda əlamətlər olur və onlar insanlara xəbərdarlıq edirlər ki, bu problem var. Bəli, demək olar ki, istənilən xəstəliklərdə əlamətlər olur. Bəzi xəstəliklər olur ki, onlarda məsəl üçün gizli keçir. Onlar təsadüfən yoxlanış zamanı aşkar olunur. Belə deyək, yəni, mən boru faktorunu niyə saydım? Yəni, qadındır, bayaq dediyimiz əlamətlərin heç biri yoxdur. Hər bir şey qaydasında, vaxtı-vaxtında menstruasiyası olur, follikullarını izlədir, normal partlayır, oğlanı yoxlayırlar, kişi tərəfi yoxlayırlar, hər şey qaydasında. Amma artıq müəyyən müalicələr alırlar, filan edirlər. Bir, belə deyək də, bir dəfə də olsun, gəlib o borunu yoxlatmırlar və yoxlayırlar, görürlər ki, boruda hər hansı bir səbəbdən problem var, bağlıdır. Biz nəyə yoxlatırlar? Mən əslində bu problemlərin haradan qaynaqlandığı barədə insanlarda belə yazdı. Təbii ki, illərlə həkim qapısına yol düşən insanlar bunu artıq əzbərləyirlər və bu problemlərlə tanışdılar. Amma əgər ailədə, qardaşının ailəsində, bacısının ailəsində belə bir problem yoxdursa, insanların bu ilə bağlı informasiyası çox az dərəcədədir. Ya da ki, efirlərdən özür istəyirəm, efirlərdən, bu, yaşamaq gözəldir, aid deyil, altından qoşu xəttinə çəkərək deyirik. Çünki yaşamaq gözəldir də biz bunun ən sadə formada izahını çalışırıq, təşkil edək. Efirlərdən verilən izahlar insanların bu prosesi daha rahat, daha detallı anlanması üçün kifayət eləmir. Bu cür verilişlər, ümumiyyətlə, belə deyək də, marifləndirici verilişlərdir. Bax, biz bayaq o sonsuzluq sözünü vurguladıq. Adi bir, yəni bir insan evlənibdirsə, bir 2 ildir, 3 ildir uşaq olumsa, bir sonsuzluq başlığı altında internetdə bir araşdırma aparsa, yəni ən azından bu belə biz sadaladığımız şeylər, iki məlumatları toplaya bilərlər oradan. Mən həmişə deyirəm ki, bizim ümumiyyətlə xəstələrimizin böyük əksəriyyətinin mənfi cəhəti nədir? Onlar sosial şəbəkələrdən başqa məqsədlər üçün istifadə edirlər. İnkişaf etmək üçün. Gəlin, bu adını qoyaq cahil cəsinə. Bəli, bəli. Yəni, başqa tanışlıq məqsədlə və s. Amma bir özümüzə lazım olan məlumatları öyrənmək üçün demək olar ki, heç bir kimdən soruşsan, nə isə bir xəstəlik mi haqqında, nə isə bir ölkə mi haqqında bir qeyd aparıb
öz olan məlumatlarımızı yenileyip aparmıyoruz. Ve bugün en güzeli nedir? Doktorlar sosyal şəbəkələrdən bol-bol istifadə edirlər. İnanın, həqiqətən, hansısa bir doktora müraciət eləsə, sevə-sevə cavab verirlər. Həqiqətən təşəkkür edirlər. Burada bir reallığı da yəni, insanlar heç olmasa bundan istifadə edə bilər. Burada bir reallığı vurgulayaq. Doktor bayağı deyir ki, bəs insanlar bunu internetdə, internet edən bir sonsuz, uçsuz, bucaqsız bir dünya var ki, virtual bir dünya var ki, oradan informasiya qopartmırlar, əldə eləmirlər. Elə bir dövrdə yaşayırıq ki, əslində eləməliyik borcumuzdur, amma çox təəssüf ki, bax, bugün bu verilişi, gəlin biz verilişdən sonra dərhal internetə yerləşdirək. Altında təhqirlər gələcək. Çox üzr istəyirəm. Niyə bu məsələ müzakirə olundu? Çox üzr istəyirəm. Bizim yəni, istər həkimlərin, istər yəni, bir çox da, yəni, bizim hər birimizin sosial şəbəkələrdə qeydiyyatdan keçirik. Bəli. Və müəyyən bu cür kütləvi informasiya üçün lazım olan məlumatları bölüşdürürük. Qısa olaraq məlumatlar veririk. Bir şəkil başlıq altında, məsəl üçün, belə deyək, endometrioz xəstəliyi nədir, yumurtalıq kistiləri nədir. Sadə izah. Sadə izah veririk və qısa. Biz bunu, biz həkim olaraq marifləndiririk. Yəni, təbii ki, bütün həkimlər bunu eləmirlər. Yəni, daha çox özlərində işləyən həkimlər edirlər. Bəzən, bax, adi bir misal çəkim də. Yəni, xlamidiyoza aid biz qısa olaraq məlumat veririk. Və bəzən internetdən istifadə edən xəstələr həkimlərdən inciyirlər. Başlayırlar ki, xlamidiyozun əlamətləri hansılardır? Yəni, belə deyim də, bizim üzr istəyirəm, işlədiyimiz üçün bizim vaxtımız yoxdur. Oturaq o əlamətləri sayaq orada. Biz sadəcə olaraq deyirik ki, xırda olaraq da bu şeylər yəni, aşkar olunarsa, yəni, belə də yəni, istifadə olunsun. Yəni, artıq bir xəstə bilirsə, xlamidiyoz nədir? İnternetdə vurarsa, və orada olan bütün müalicəsinə qədər çıxır. Amma bir məsələ var ki... Amma tənbəllik edirlər. Bunu belə etmirlər və həkimdən soruşurlar. Cavab verməyənə tənqid yanaşırlar ki, siz bizə cavab vermədiniz. Mən üzr istəyirəm, mən istənilən bir evə dərman alanda, mən o interneti araşdırıb, ondan sonra gedib onu aptekdən alıram. Çünki mən həkimlərə hörmətim sonsuzdur. Çox dəyərli mütəxəssislər var. Azərbaycan tibbinə həqiqətən canını qoyan, illərini xərcləyən və həqiqətən də alın təri ilə, zəhmət ilə Yəni, çalışan həkimlərimiz var. Bəli. Amma istənilən halda mən, məsələn, bir resept olanda, mən bunu internetə araşdırıram. Yəni, əslində, mən bunu özüm üçün eləyirəm. Onun çox yəni, üstü tərəflər var, mən deyirəm. Niyə? Çünki dəfələrlə olub, məsələn, doktor mənə hansısa bir həbi təyin edib, mən onun əks göstərişlərinə baxmışam. Yəni, nə ziyan var axı? Nə ziyan var? Əks göstərişdir. Nə ziyan var? Bəli, yəni. Yəni, ona görə deyirəm, internet və sosial şəbəkələrin düzgün istifadə etmək və hər birimiz normal, Həkim qədər də olmasaq, həkim bir məlumatımız olacaq ki, bu xəstəlik nədir? Bəli. Yenə də deyirəm, bir hansısa bir sual verilir, deyir məsəl üçün, bu xəstəyin əmələ gəlməsinə nələr səbəb ola bilər? Bir qısa olaraq cavab yazacaq ki, çox səbəblər ola bilər. Zəhmət olmasa deyir, sadalayın da, yəni. Artıq sadalamaq təbii ki, bu hər müraciətdə bu qədər. Onu, yəni, oturub istifadə edəmək olmaz. Mən üzr istəyirəm, Lalə xanım bizi gözləyir, yəni işləyədə onu, olar mı? Telefon xətində tamaşaçımız var. Bayaqdan deyirlər ki, telefon xətində. Lalə xanım, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir, bağışlayın, narahat edirəm. Estağfurullah, narahat edirəmsiniz, xoş. Eşidirik sizi, buyurun. Doktora sualım var idi mənim. Mən 400 ailəliyəm, məndə farikul problem idi. Və son keçən ildə mənə dedilər ki, yumurtalığın üzü qalındı və ona əməliyyat lazımdır. Mən əməliyyat olundum, bu ayın 29-u mənim əməliyyatımın üstündən bir il keçir. Və mənə həkimlər dedilər ki, sən hamilə qalarsan, narahat olma, səndə heç bir problem yoxdur. Borularımı da hətta yoxladılar, boru problemi də yoxdur. Yəni, borularım da açıqdır. Bunu doktordan soruşmaq istəyərdim ki... Yoldaşınız yoxlanıb mı? Üzr istəyirəm. Bəli, bəli, borularım da yoxlanıbdır. Yox, həyat yoldaşınız. Həyat yoldaşınız yoxlanıb mı? Bəli, bəli, həyat yoldaşım da yoxlanıb. Onda da bəzi problemlər var idi, aradan qalxdı və hələ də hamiləlik baş verməyibdi. Gedirəm UZİ-yə, hər ay gedirəm, bir folikul yetişir, sonra partlayır. Arxa duqlasda maye olur, ancaq hamiləni yolmur. Aydındır xanım. Mən deməli, vurğulamaq istəyirəm. Çox sağ olun xanım sualınıza görə. Siz də sağ olun. Deməli, bu biz sadaladığımız faktorlar arasında, ümumiyyətlə, qadınlarla əlaqə sonsuzluqlar sırasında 22 faktor var. Yəni, bu ancaq boru normaldır, yumurtalıq normaldır, üzr istəyirəm, yoldaşında hər şey normaldır deyərək üç şeydən asılı deyil. Burada ən önəm daşıyan... Yəni, hər şey üzr istəyirəm, normal olarsa bu problem olmaz. Bəli, burada bir çox digər faktorları var. Uşaqlıq boyunun selikli qışasının, selik ifraz olunan vəzirlər var. Selikli vəzirlərdən
başqa infeksiyon prosesler nəticəsində o selikli qışanın belə deyək, möhtəviyyatı pozulur və sperm hüceyrələrinin uşaqlıq yoluna daxil olmasına mani olan faktorları var. Antispermal antigenlər deyilən bir şey var. Yəni, qadın örgənin orqanizmi tam olaraq kişi, üzr istəyirəm, spermasını qəbul eləmir. Allergiyası var bir növ, belə deyək. Bu faktorlar var. Bu da olur. Və eyni zamanda bizim, mənim ən çox xəstələrimdə, yəni bir neçə mənim, yəni belə deyək, pasiyentlərim olub, hər bir şey qaydasında olub. İnandırım ki, psixoloji faktor bu sayılan faktorların yarısı qədərdir. Bəli. Bir psixoloji, o problemlərin beşini düzəlt, bir dənə psixoloji problemi düzəltmə, yəni o xəstə ilə individual oturub fərdi söhbətlər olunur. Bir dənə o psixoloji problem olarsa, o 5 problemə bərabər bir şeydir. Çünki psixoloji problem bütün bədəni belə deyək də addımlamağa qoymayan bir şeydir. Bir qısa mən bir, belə deyim, yəni öz həyatımızda yaşanan bir mənim sinif yoldaşım var idi. Yəni bununla əlaqəli bildi ki, yəni bu qadın ixtisası üzrə məşğul oluruq. Bir-iki il idi, evlənmişdi. Hər bir şeydən də keçmişdi. Yəni, bir-iki çatmayan şeylər var idi, onları da biz yoxladıq və hər şey qaydasındadır. Artıq bir iki ay keçib, üç ay keçib, bunlar deyir, doktor, bir xəbər yoxdur hələk. Yəni, biz sevinmirik hələk. Mən tövsiyə elədim, rayonlarımızın, gözəl güşələrimizin birində idilər. Dedim, əgər imkan varsa, bir-iki aylıq uzaqlaşın, şəhər mühitindən uzaqlaşın. İnandırım ki, yəni, ilk bir ayda zəng etdi ki, bizi artıq təbrik edə bilərsən. Müəyyən o evdə yaşanan abu havadır, evdə yaşanan problemlərdir, müəyyən, necə deyim, sıxıntılardır, sosial faktorlardır, iş filan, bu, bəzən bunları nəzərə almırlar. Yəni, istər həkimlər nəzərə almır, istər xəstələr nəzərə almır. Psixoloji problem çox böyük. Siz bunu artıq bəlkə definisə səsləndirən bir neçənci doktorsuz və yəni o üsuldan istifadə edən ki, həqiqətən o cütlükləri bəzən o gərginlikdən uzaqlaşdırmaq çox önəmlidir. Mən inandırım, yəni artıq bir neçə dəfə olub. Yəni bunu mən demirəm, mənim metodum da deyil. Androloq doktorlarımıza bir neçə dəfə səsləndirib bu fikirəm. Ədəbiyyatlarda yazılmış psixoloji faktor. Psixoloji gərginliklər, insanların, yenə deyirəm, sosial faktorlar, bunlar hamısı insan üçün bəzən hər hansı evdən gələn... Yəni gündəlik əsərdir, stresdir, üzləşilən problemlərdir, bunların hamısı yığılır, insanın bunu götürə biləcəyi bir həd vardır. Əksər ailələr necədir? Bugün getdilər həkimə, qonuşu bildi ki, gedib həkimə gəldi, nə oldu? Başlayırlar sual verməyə xəstəyə. Yəni, xəstə deyərkən, xanıma, məsəl üçün, gedib müraciət edib, nə oldu, nə dedi həkim, nə problemi oldu və yaxud ailədə qaynata, qaynana, qonşu, baldız, kimsə sual verir, başlayır xəstənin, belə deyək, xəstəliyini yadına salmağa. Qoymur ki, o problemi yaşayır o. Bəli, o beyin bir qədər azad olsun bu problemlərdən. O soruşur, nə oldu, ha, artıq iki aydır gedirsən bir həkim yanına, artıq üç aydır getdin, dörd aydır getdin, nə oldu? Bilirsiniz, bizim beynimizin dərk etdiyi şeylər var və etməyən şeylər, qabıqaltı, şüuraltı olan şeylər var. Hansı ki, belə deyək, uşaq vaxtı nədənsə qorxmağımız bizim şüuraltımızda qalır və adi bəzən insanlar var, bir böcəkdən qorxur. Yəni, böcək qorxulası bir şeydir, amma görünür ki, uşaq vaxtı hansısa bir travma alıb bu böcəyə qarşı. O böcəyi artıq görəndə qorxmağa başlayır. Və onun kimi də hər bir söz, hər bir ətrafımızda baş verən şeylər bizim şüur altımıza yazılmağa başlayır. Bu qədər ciddi təsir edir. Bu qədər ciddi. Təbii ki, yəni biz yenə deyirik, bizim beynimizin, biz ötüb keçirik bir sözdür deyə, amma o bizdə bir iz bıraxmağa başlayır. Və eyni ilə bu cür problemlər bir çox ailələrdə olan həqiqətən də, xanım deyir ki, yumurtalar normaldır, follikullar yaxşı partlayır, yoldaşım normal, bollar keçirici, bundan qurtarmır. İnsan orqanizmi bu qədər bəsit problemlər yaşayıb və rahat həll olunsaydı, nə edir ki? Yenə deyirəm, qadın orqanizmdə 22 dənə, yəni Dünya Səhiyyə Təşkilatı 22 faktor ayırmışdır. Bunlardan da, yəni dediyimiz, biz vurğuladığımız sadəcə olaraq ən öndə gedənləridir. Ən öndə gedənləri vurğuluyuruq ki, bu səbəblərdən ən çox rast gəlinir. Və onları biz boşuna vurğulamırıq, yəni cərrahə məhdərə görə. Xanım vurğuladı ki, qabıq qalın olub, ona görə soyulub. Bu, bəli, problemin həllərindən biridir. Amma, belə deyək ki, mən indi... Belə deyim, yəni reklam, antireklam məqsədindən yox, bəzən o əməliyyatın özü də düzgün icra olunmur.
Və icra olunarkən müəyyən başqa səhvlərə yol verilir. Doktor, bunlar hamısından danışacaq və yeri gəlmişkən bunun çarəsindən də danışacaq ki, məsələn, siz bunu Azərbaycanda, Bakıda, Grand Hospitalda belə problemləri ya o bayaq sadalığınız boru olsun, fərqli olsun, nə olsun, yəni qadınların üzləşdiyi problemləri necə həll edirsiniz? Bunun açıq yeqapaz üsullarını danışacaq. Amma birazdan bunu ətraflı deyək zəhmət olmasa. Əyləşin, əyləşin. Düzgün seçilməyən geyim bizi təhlükə qarşısında qoyurmu? Statistikiyə əsasən, hansı xəstəlik qadınlarda kişilərdən 3 dəfə çoxdur? Tibbi müdaxilə olmadan xəstəliyi müalicə eləmək olarmı? Diqqət! Ginekoloqa müraciət eləmək üçün 7 xüsusi əlamət hansıdır? Grand Hospitaldan dəyərli mütəxəssis Vüsal Məmmədov bu gün bax bu məsələlərlə bağlı istənilən sual cavablandırmağa hazırdır. Eyni zamanda təkcə efirdən deyilib eşidiləcək cavablardan ötürü yox. Ümumiyyətlə detallı bir araşdırma üçün üz tutmaq istəyirsinizsə ayın 25-nə qədər bir həftə ərzində Grand Hospitalda Vüsal Məmmədov tam ödənişsiz həkim müayinəsi aparacaq sizin üçün. Gedirsiniz, üz tutursunuz, deyirsiniz ki, biz yaşamaq gözəl ediriz, deyirdik və belə bir informasiyanı qeyd edədilər ki, tam ödənişsiz müayinələr olacaq və Vüsal həkimin qəbulunda ola bilərsiniz. Bir daha deyirik, özündən də zəng vura bilərsiniz, ekrandan telefonlar var. Bizə isə zəng vurmaq üçün telefonumuz 585-35-15-012 ilə. Deməli, qalmışdı. Bayaq ki, məsələdə qaldı. Bəli, sonsuzluq. Heç bir şey yoxdur, deyiriksə. Bəli, bax, yəni deyirik, folikulumuz yetişir, borular açıqdır, kişi orqanizmdə hər şey normaldır. Xırda bir misal çəkin. Yəni biz hər hansısa bir qapıdan keçmək istəyirik. Amma önümüzdə belə deyək bir palçıqlı sahə var. Biz nə edəcəyik? Keçməkdə çətinlik çəkirik. Bilirik ki, məsəl üçün o qapının arxasında gözəlliklər var, amma keçməkdə bir qədər çətinlik çəkirik. Maniyyədir də, qoymur, imkan vermir. Yəni bunu niyə misal çəkirəm? Uşaqlıq yolu ağzında, yəni kolpit, vaginit, bir axıntı, bir çirk olursa, bu nədir? Sperma hüceyrəsinin uşaqlığın daxilinə keçməsi üçün maniyədir. Adi çox sadə bir olan bir belə deyək ki, çox sadə bir şeydir və çox sadə də demək olar ki, əksər vaxtda sadə də müalicəsi olur. Yanlış yanaşma nə olur? Yalnız qadın müalicə alır. Belə deyək, uşaqlıq yolundan axıntı var. Bu qadının problemidir deyib keçirlər. Və ancaq qadın müalicə alır, 10 gündən bir həftədən sonra yenə təkrarlanır həmin şey. Nəyə görə? Çünki, üzr istəyirəm, partnyor əks tərəf müalicə almayıb. Qadında infeksiya varsa, harada da var, deməli, kişidə də var. Amma əksər həkimlər bu şeyi çox təəssüf ki, nəzərə almırlar. Ancaq qadında axıntı var, qadında problem var, bunu müalicə etmək lazımdır, kişi yaddan çıxır. Müalicə alınır, təmizlənir, üzr istəyirəm, yenə kontakt. Nə olur, kişi müalicə almamışdı, kişidən yenidən keçir qadın. Və bu cür xronikləşir, proses daha da çətinləşir. Ona görə bir infeksiyon proses deyiləndə bir tərəfli müalicə almaq olmaz. Partnyordan, yəni ailədən söhbət gedirsə, həm kişi fərdi, həm qadın fərdi müalicə almaq. Burada əslində, niyəsə mən belə deyək, problemin səbəbini bəzən həkimlərdə görürəm. Çünki, məsələn, əgər bu infeksiyon bir problemdirsə və məsələnin bir ucu digər partnyora, digər tərəfə toxunursa, onda, məsələn, həkim məcbur eləməlidir ki, cütdüyü cüt bu problemi həll edəyəm, tək yox. Təəssüflər ki, bütün, mən demirəm, heç bir həkim bunu etmir. Amma hamısı etmir. Hamısı etmir. Yəni, belə deyək. Və xəstələrin özündə də bir növ, yəni belə, bir fikir yaranma. Yəni, biz adi bir fikirləşək ki, bir qrip oluruq evdə, nə edirik? Çalışırıq ki, ətrafdakilara yoluxdurmamaqdan ötəri, maska taxaqmı, asqıranda ağzımızı tuturuq və s. və ilaxır. Və yaxud kənar gəzirlər. Bu infeksiyon şey, xəstəliklər, bulaşan xəstəliklər. Bu da insanın insana ötürülən bir xəstəlikdir, problem. Kim öldə ki, söhbət yəni cinsi həyatdan gedirsə, bunlar bir-birinə ötürülməlidir. Bunu özümüz hər haradasa dərk etməliyik ki, məndə infeksiya çirk varsa, deməli, əks tərəfdə də var deməkdir bu. Yəni, biz artıq kontakta olmuşuq.
Tamam mı? Yani bunu bunun nazar almak lazım. Yani mentik olan insanlar özleri de bunu düşünüyor. Bazen bunun belə deyək, tibbi tərəfində insanlar o qədər nəzərə almırlar. Sadəcə olaraq özlərindən sığışdıra bilmirlər tərəflər. Məndə də mi bu problem olsun? Yəni bizim nəsildə heç kimdə yoxdur. Məndə xeyir ola. Yəni bunu var da var. Belə mən qısa bir yenə də bir misal çəkim. Bayaq deməli bir yenə bir cütlük müraciət etdi. Sonsuzluqla bağlı artıq bir neçə həkimlərdə olublar. Adlarını çəkməyəcək. Fikirləşirlər ki, getsinlər xaricə, yəni harasa mı suyunu mayalanmaya görə necəsə olub məni tapıblar, gəlib müraciət ediblər. Mən baxdım ki, yəni belə deyək ki, xanım bayaq dediyi kimi yumurtalıqlar normal, follikul normal, borular normal, hər şey normal. Uşaqlıq yolundan bir axıntı var. Yəni mənim ümumiyyətlə taktikam odur ki, iş görəcəksə birinci iş gördüyümüz yeri təmizləmək lazım. Elə deyilmi? Təmizlik, yəni baxdım, axıntı var, vaspalin də belə soyuqlama var, iltihab var. Həm qadına, həm kişiyə müalicə yazdım. Belə deyək də, o bizim dildə desək, uşağa qalmaq üçün yox. Sadəcə olaraq, bir növ oradan başladıq. Bir ay keçmədi, zəng etdilər ki, doktor, bəs bizdə hamiləlik baş verib gəlmək istəyirik. Yəni, çox sadə bir şeydir. Belə deyək, eləmi? O sadə bir şeyə görə... Görün, haralara müraciət edirlər, yəni insanlar nə qədər pul xərcləyirlər, xarici dövlətə getmək, gəlmək, orada qalmaq və yaxud lüzumsuz olaraq müdaxilələrə məruz qalırlar, əməliyyat falan keçirirlər, ya suyunu mayalanma məsləhət görünür. Artıq məsləhətlər kanser edirlər. Yəni ona görə sonsuzluq diaqnozundan gələn xəstələrin əksəriyyətinə çox diqqətlə qulaq asılmalıdır. Və belə deyək, o 22 faktor dedik biz ki, yəni qadın tərəfindən 22 faktor, kişi tərəfindən 18 faktor var. Yəni hamiləliyin baş verilməsi üçün. Və onun 22 faktorun bir dənə açarı var. Yəni təsəvvür edirsinizmi? O 22 faktor araşdırmalıdır və yalnız onun bir problemi belə deyək ki, var. Bəzən olur, kombinasiya şəklində olur deyə onu da sayacaq. Yəni boruda keçirilmiş əməliyyatlar, və yaxud qarın boşluğunda keçirilmiş əməliyyatlar, həm spayka prosesi var, boru keçilməzliyi var, həm yumurtalıq, bunlar kombinə olunmuş formalardır. Yəni bunlar istisna, bunları kənara qoyuruq. Amma normal şəkildə oturub tam o prosesin, yəni belə deyək ki, ən ključavoy, bir dənə açar yeri var. Onu tapdınsa, belə deyək, proses öz həllini tapmış olur. Əslində, bayaq siz vuruladısa, o psixoloji məsələ, bəzən o, belə deyək də, tərəflərə sizdə bu problem var, deyilməsini elə tərzdə eləyirlər ki, bəzən. Yəni, həmin tərəfin bəlkə də psixoloji olaraq bir problemi yox idi. Bəlkə də özünə inanlı idi, bəlkə də gələcəyə ümidli idi, bəlkə də bu problemin həllinə ümidli idi. Ondan sonra bunu özünə dərd eləyir, onun tibbi problemi aradan qaldırılsa, belə psixoloji olaraq insan o gərginliyi özünə ata bilmir. Bəzən də belə olur. Bir izləyicimiz sizin telefon xəttindədir. Gəlin, ona eşitə zəhmət olmasa. Alo. Salam, hər vaxtınız xeyir olsun. Bağışlıqlarım doktoradır. Təbii ki, buyurun. Mən hamiləyəm də, məndə kistə var da, endometrium, endometrus kistə. Həkim mənə vitamin yazıb da içmək üçün. Mənə doktorə göndərmişlər, oradakı həkim. O ürəyim bulardı, mən o vitamin içəndə saxlamışam, içmirəm də elə bir ki. Mənə də hamilə olmamışdan qabaq var idi da bu kistə. Mənə demişlər ki, sizə vitamin içmək olmaz, o kistənin razmenin ölçüsünü böyüdə bilər də. Ona görə indi mən bu həkimə doplerə getdiyim həkimə dedim ki, bəs belə dedi, siz 3 ayına qədər içə bilərdi, sol turşusudur nədir o belə, sizə içində yeri gəlsə lazım deyil, yəni yazan başqa həkimdir də. İndi mən onu bilmək istəyirəm ki, mən indi o vitamini içməsəm olarmı, bir də ki, mən o kistamı keseri yolu ilə indi hamiləçiliyimi başa çatdırsam inşallah, o kəmək istamı orada əməliyyat edib götürmək olar. Məndə ikizi idi, elə bir uşağın bir inkişafdan dayanıbdır, amma o birisi ilə davam edirəm də. Aydın məsələdir, xanım, ilk növbədə olaraq sizdə olan vitamin, polivitaminin bir adını bilmək lazımdır, amma efirdə bizdə icazə yoxdur da, yəni dərmanını çəkməyə. Amma əməliyyat zamanı, bəli, böyük həcmdə olan bir kistə törəmə olarsa, 4 mm-dən 4 cm-də elə bir ki, həcmində var. Yəni, əməliyyat zamanı başqa bir fəsada yolu verməyəcəksə, təbii ki, əməliyyat eləmək, əməliyyat zamanı kistanı da götürmək olar. Amma vitaminlərin kistanı, hansı kistanı, endometriol kistanı böyütməsi, yəni belə bir
belə bir şey yoxdur. Mən iştaham yaxşıdır, o vitaminə ehtiyac var mən onun için. Əgər hər bir yemək qida qəbul edirsinizsə, demək olar ki, ehtiyac yoxdur. Sadəcə olaraq bəzən payız və yaz dövrləri müddətində avitaminoz, yəni vitamin azlığı olduğu üçün və əgər tərkibində belə deyək, balıq yağı, omega 3 olan preparatları bəzən təyin etmək olar. Amma sizin belə deyək, o preparata qarşı həssaslığınız varsa qəbul etməyə bilərsiniz. Mən bilmirəm o preparata qarşılığı ya hamiləliklə əlaqədardır məndə. Bir də o cərrahiyyət əməliyyat vaxtı əgər o şey anesteziya edirlər, hansı ki beldən edirlər də, məsələn ayıq vəziyyətdə olursa da sağ dünyaya gətirirlər. Spinal anesteziya. Əgər o anesteziyanın, məsələn mən yatmaqdan qorxuram da, həmin o kistan əməliyyatında o yatmamaq şərti ilə əməliyyatı eləmək yerinə. Tam sizdə olan ölçü, o kistan ölçüsü yerləşməsindən və açılan zaman hamiləliyin sağlığın yanında deyiblər ayaqcılıqda. Ya, aydın məsələdir. Hamiləliyin sonunda artıq onu qiymətləndirib və o artıq o belə də kesəri əməliyyatı vaxtında baxıb demək olar. Amma böyük əksəriyyət hallarda əgər belə də hamilənin vəziyyəti imkan verirsə heç bir problem yoxdur. Yəni onu eləmək olar. Spinal anesteziya müddəti 1 saat yarım 2 saata qədər davam edir və o müddətdə başqa bir əməliyyatda, yanaşı bir əməliyyatda etmək olar. Doktor, bəs inkişafdan dayanmış olan o döl, o bir saat ki davam edirik sağına, ona bir ziyanı yoxdur ki, indi hal-hazırda bilmirsiniz. Sizdə indi hal-hazırda neçə həftəlikdir hamiləlik? 5 ayda 6 aya keçmişəm. O birisinin yəni, elə bir böyük təsiri olmaz, xeyr. Yəni, olur, belə hallar çox tez-tez olur, 200-300 hamiləliklərdə bir dölün, iki dölün inkişafdan qalıb və getdikcə geri sorulması baş verməlidir. Aydın xanım. Təşəkkür edirik xanım. Təşəkkür edirik. Yenə də sualları olarsa, yəni yenə bizdə qəbul, yenə ödənişsiz də bir gələ bilər, yəni ətraflı məlumat verə bilərik. Ayın 25-nə qədər Grand Hospitalda Vüsal Məmmədov tam ödənişsiz həkim müayinəsi aparacaq. Üzr istə bilərsiniz, əlaqə telefonları efirdə var. Yəni yaradan problemlərdən, deməli uşaqlıq daxilində olan ara kəsmələr, uşaqlığın inkişaf anomaliyaları var, iki buynuzlu uşaqlıqlar var. Yəhər var, uşaqlıqları var. Anadan gəlmə olan problemlər. Anadan gəlmə, bəli, inkişaf küsurları. Bunlar da yəni, sonsuzluqlara səbəb ola bilərlər. Eyni zamanda ən çox bu dəqiqə təsadüf etdiyimiz nədir? Keçirilmiş əməliyyatlar. Çox təəssüf edirəm ki, hal-hazırda regionlarda kista və apensit, kör bağırsağı həkimlər belə çox təəssüf edərək söyləyirəm bunu, qarışdıraraq bir kistaya görə o qədər səhv yanlış bir əməliyyat aparırlar, xəstənin qarnını düzünə kəsirlər. Bu kəsik özü, ümumiyyətlə, son dövrlərdə mən çıxışlarımda həmişə deyirəm ki, açıq əməliyyatdan maksimal dərəcə çəkinmək lazımdır. Əsasən də qız uşaqlarında və hamilə olmamış qadınlarda açıq əməliyyatdan maksimal dərəcədə, əgər imkan varsa, çəkinmək lazımdır. Nəyə görə? Çünki ilk olaraq spaykaların, bitişmələrin əmələ gəlməsinə səbəb olur və boru keçiriciliyini pozur. Orada əmələ gələn bitişmələr keçirlər. Bu yaxınlarda da yəni, eyni bir hadisə ilə rastlaşdıq. Başqa bir, yəni belə də mücərrəhə müraciət edib, ümumiyyətlə yaxşı olar ki, hər bir xəstəlik üzrə öz spesialistinə, öz mütəxəssisinə müraciət olunsun. Bir kistaya görə yumurtalığı götürüb çıxardı. Bəli. Yəni, birinci səfərdə öyr, yəqin sizlə deyilmiş. Bəli, dəfələrlə olub, zənglərimiz də olub. Yəni, artıq indi xanımda, digər orqanında, digər yumurtalıqda da kist əmələ gəlib. Artıq əməliyyətə getməkdən qorxur, deyir, mənim bu yumurtalığımda çıxardacaqlar. Çox yanlış məlumatdır. Çox bir kistaya görə yumurtalıqdan yumurtalığı tam çıxartmaq qətiyyən olmaz. Az da olsa bir hissəsi, bir toxması saxlanılmalı və maksimal dərəcədə açıq əməliyyatda yox. Demək lazımdır. Yəni, açıq əməliyyat burada təkcə sonradan sizə sizin üçün olacaq kosmetik problem deyil. Məsələn, bu tərəfini toxunmuruq. Bu kosmetik məsələ... Kosmetik tərəfini yox. Sonraki bitişmələrin əmələ gəlməsini, sonraki fəsadların qarşısını almış oluruq. Təbii. Və biz əsasən burada bizim məsəl üçün uşaqlığın daxilində olan poliplərdir, ara kəsmələrdir, hiperplaziyalardır. Biz bugünkü mövzumuzun əsası nədir? Endoskopiyanın sonsuzluqda əhəmiyyətindən danışacaqdır. Bir qədər vaxtımız az qalır. Burada əsas endoskopik müayinələrdən histeroskopiyadır. Uşaqlıq yolundan daxil olub uşaqlığın
tam vizualizə olunur. Yəni belə deyək, uşağın daxilinə girib kamera şəklində çəkirik. Bunun standartı var mı? Məsələn, neçə yaşda bu müayinə mütləqdir? Belə deyə bilərsiniz? Yaş ya artıq evlilik dövrüdürsə, yəni qız uşaqlarını təbii ki aparmaq mümkündür histeroskopiyanı. Amma yəni evli xanımlarda, yəni ailə qurmuşlarda həm o məqsədlə ki, uşaqlığın daxilində olan hər hansı xırda bir şey dəfələrlə böyüdülmüş şəkildə aşkar olunur və baxılır. Polipdir, hiperplaziyalardır, ara kəsmələrdir, bunlar ləğv olunur. Bəzən adi bir polip olur, uşaqlığın daxilində iki tərəfdə də yerləşir və yaxud öndə yerləşir, böyük bir polip olur. Biz boruları yoxlayan zaman sanki elə göstərir ki, borular keçirici deyil. Əslində keçiricidirlər, amma o polip onun qarşısını tutduğuna görə biz də elə gəlir ki, biz deyirik, borular yoxdur, borular keçirici deyil. Səhv olaraq, amma hal-hazırda günümüzdə histeroskopiya var deyə o səhvlərdən artıq yayınırıq. Və yaxud digər tərəfdən laparoskopiyanın, endoskopiyanın. Belə deyək də, bu müayinələr eyni zamanda bu problemlərin çarəsi barədə son olaraq fikirlərimizi bildirəcəyik. Amma birazdan deyək ətraflı. Olarmı, indi desə yarımçıq qalacaq onsuz da əyləşin zəhmət olmasa, qısa bir reklam fasiləsindən ayrılacaq. O ərəfədə bir daha səsləndirək. Zəng vurmaq istəyirsəniz, 02-585-3515 bizim telefonumuzdur. Və bugün eyni zamanda da biz oktyabrın 22-sində Heydər Əliyev sarayında olacaq Gəlin Masallar müzikalına dəvətnamə təqdim edirik. Sualı və şərti birazdan yenə deyəcəyik. Qısa reklamlara ayrılıq. Deməli, biz bayaqdan Vüsal bəylə, həkimimizlə qadınlarda sonsuzluq probleminin səbəblərindən danışdıq. Burada onlarla səbəbin adını çəkmək olar. Əsas ən çox görülənlərdən danışdıq. İndi gəlib çıxdıq bunun çarəsini. Çarələri, çarəsi hər zaman əməliyyata mı dirənir? Bəli, əsas, yəni biz həmişə deyirik ki, düzgün diaqnostika müalicənin 50% deməkdir. Yəni, diaqnozun düzgün qoydunsa, sanki o artıq xəstəliyin yarısını müalicə etmirsən. Yaxşı, ginekoloji problemlərin diaqnozunu düzgün qoymaq rahatdır mı? Belə demək olar ki, hazır ki günümüzdə bəli. Rahat. 99% demək olar ki, diaqnozu qoymaq rahatdır. Yəni, amma əslində qapı-qapı getməyə ehtiyac yoxdur, əgər peşəkər əlində düşürsün. Bəli, peşəkər həkimlər əlində, yəni bu çox rahatdır. Bizim faktorlardan əsas, yəni uşaqlığın daxilində olan miomalar bəzən, polipləri bayaq vurğuladıq. Yəni, belə deyək ki, uşaqlıq boruların keçirəcəyini pozan düyünlər var, submukoz düyünlər deyirik. Bunların əgər endoskopik yolundan aradan qaldırlarsa və keçiricilik bərpa olunarsa, qısa müddətdə hamiləliyin baş verməsi üçün artıq faiz artır. Biz bayaqdan danışırıq ancaq birincili sonsuzluqdan. Unutmamalıq ki, var ikincili sonsuzluq. Nədir bu? İkincili sonsuzluq nə deməkdir? Yəni, həyatında bircə dəfə də olsa hamiləlik baş verib, lakin axıra qədər getməyibsə bu hamiləlik və hal-hazırda evladı yoxdursa, bu ikincili sonsuzluğa daxildir. Yəni, belə deyək, hamiləliklər baş verir 4 həftədə, 5 həftədə, 8 həftədə, 10 həftədə və yaxud daha böyük sürüklərdə inkişafdan dayanırmı, düşürmü? Bu problem genişdir. Bəli, nəticə olaraq hamiləlik, yəni axıra qədər çatmalına görə, belə deyək, bu evdə bir uşaq yoxdur. Bu da sonsuzluğun sonsuzluqdur. Amma ikincili sonsuzluq kimi biz buna baxarıq. Bu artıq qadın orqanizminin sırf problemidir, yoxsa burada da kişi orqanizminin problemləri rol oynaya bilir? Burada demək olar ki, böyük əksəriyyət qadın orqanizmdə olan problemlərdir. Yəni, nə kimi? Mən vurğulayacam, əsas 2-3 faktoru vurğulayacam, bir neçə faktorlar var. Amma əsas, laxtalanma sistemində olan problemlər. Yəni, laxtalanmanın həddindən çox artıq olması cift qan dövranında pozulmaya baş səbəb olur və uşağın dölün inkişafdan qalmasına səbəb olur. Birinci səfər döl, hamımız yəni eşitmişik, tez-tez təsadüf olunur. 7 həftəlik, 8 həftəlik, 4 həftəlik, 5 həftəlik inkişafdan saxlayır hamiləliyi. İkinci faktor infeksiyon səbəblərdir. Bir sıra səbəblər var, əsas bunları törədənlərdən biri mikoplazma, ureaplazma
Yəni, bu tip infeksiyalardır. Müəyyən həftəyə qədər çatır, hamiləlik normal inkişaf edir. Orada sadəcə o tərəfə gedə bilmir. Bəli. Orada artıq infeksiyanın, yəni ureplazma, mikoplazma kimi infeksiyalar normalda heç birimizə heç bir problem törədəsi deyil. Amma hamiləlik baş verdimi bu infeksiya işə düşməyə başlayır. Normalda nə bir axıntı, nə bir qaşıntı, nə bir göynəmə, yəni heç bir şikayət vermir. Əgər hamiləlik baş vermirsə, bu infeksiya orqanizmdə varsa, heç bir şikayətimiz baş vermir. Amma hamiləlik baş verdimi, bu başlayır inkişaf etməyə, səviyyəsi qalxır, miqdarı qalxır və inkişaf etməkdə olan dövrü inkişafdan saxlayır. Düşüklərə səbəb olur. Digər səbəblərdən uşaqlıq boynu çatışmamazlığı, uşaqlıq boynunun qısa olması. Uşaqlıq boynu, belə deyək ki, uşaqlıq özü bir torba formasına. Yəni, onu burada detallı olaraq göstərmək mümkündürsə? Bəli, uşaqlıq yəni boynu gördüyümüz kimi bir torba formasındadır və döl yumurtası burada inkişaf etdikcə bu uşaqlıq başlayır yekəltməyə. Təbii ki, uşaqlığın əzələləri böyüdükcə uşaqlıq boynu qısalmağa başlayır. Və normalda əgər hamiləlik müddətində 3 sm-in altına qədər düşərsə uşaqlıq boynunun uzunluğu erkən doğuş və düşük təhlükəsi baş verir. Mən özür istəyirəm, bunu o problemi yaşayan xanım ilk həftələrdə, günlərdə, aylarda hiss eləmirmi? İlk həftələrdə xeyr, heç bir hissiyyat olmur. Sadəcə olaraq xanım nədən bilə bilər? Deyə bilər ki, bir hamiləliyim oldu, 4 ayında heç bir səbəbdən ağrı olmadan düşdü. Artıq əvvəlki təcrübəsindədir narası. Bəli, əvvəlki təcrübəsindən deyə bilər. Və yaxud onu izləyən həkim çox, yəni ultrasəs müayinəsi nəticəsində çox qəşək uşaqlıq boyunun ölçüsünün bizə məlumatını verir. Daxili dəlik deyirik, xarici dəlik deyirik uşaqlıq boyunda. Ona qədər bizə deyir ki, uşaqlıq boyunun daxili dəlik açıqdır, qapalıdır, xarici dəlik açıqdır, qapalıdır. Servikal kanalın uzunluğu, qalınlığı bu haqda məlumat verir və artıq orada yazarsa ki, 3 sm-dən qısadır, bizdə bir siqnal oyanır. Yəni, təbii ki, bunu həkim bilməlidir. Xəstə yəni, bunu bilə bilməz və xəstəyə tövsiyə edirik ki, uşaqlıq boyunu qısalırız. Nə etmək lazımdır? Ora tikiş qoyuruq. Pesarilərdən istifadə olunur. Yəni, mexaniki bir üsul. Mexaniki bəli bir üsullə sıxırıq ki, hansısa bir müddətə qədər, hamiləlik başa qədər başa çatsın və düşük baş verməsin. Məsələn, bu üsullə övladın qorunub saxlanılmasını bütün hər yerdə eləyirlərmi, yoxsa bu yeni bir şeydir? Yox, demək olar ki, yəni, bu bir qədər də cərrahi müdaxilə olduğu üçün bir qədər, yəni, belə deyək də, cərrahi səriştəsi olan həkimlər daha çox edir bunu. Yəni, hər həkim demək olar ki, uşaqlıq boyuna pesarə və tikiş qoymur. Məsələn, bu problemi yaşayan 10 nəfərdən neçəsində uşağı saxlayır? 10 nəfərin 9-u uşağı saxlaya bilir. Yəni, başqa səbəb olmazsa. Yəni, yalnız bu səbəb olarsa, 9-u sonuna qədər hamiləliyini çatdırır və doğur tam normal uşaq. Hamiləlik yəni başa çatır. O uşağın səhhətində bir problemlər törədərmi? Xeyr, burada heç bir səhhətdə problem törədərmi? Sadəcə olaraq söhbət nədən gedir? Uşaqlıq boyunu çatışmazlıqdan. Yəni, uşaqlıq boyunu normal bağlanmır. Oranın əzərlərində problem var. Biz də mexaniki yolla onu bağlayırıq. Belə deyək, ağızdan, torbanın ağzı kimi büzürük. Yəni, belə loru dildə desək ki. Və hamiləliyin 34, 35, 36-cı həftə çatanda artıq o tikişi oradan yəni, götürürük. Ki, indi artıq yəni, 35-36 həftəyə çatdı mı, doxsa da, yəni bu uşaq vaxtından qabaq da olsa bir problem yaranası deyil. Ciyərləri açılıb, normal funksiyaları yetişmiş, tam bir canlı uşaqdır və çıxarsa, doğularsa heç bir problem məsələn, olmayacaq. Məsələn, uşaqların əgər bir ailənin artıq övladı olacaqsa, onu gözləyirlərsə, bu problem neçə faizdir? Neçə, haradasa bir ümumi sonsuzluqlar arasında bir 5-10 faiz təşkil edir. İkincili sonsuzluqlar arasında. Bəli, ikinci sonsuzluqlar arasında 5-10 faiz təşkil edir. Uşaqlıq boyunu çatışmazlıqları. Yəni, yəni, az təsadüf etmirik ki, məsəl üçün, belə deyirik, 7 aylıqdır, vaxtından qabaqda olub uşaq. Yəni, bu şeylərin əksər səbəbləri, erkən doğuşların əksər səbəbləri uşaqlıq boyunu çatışmazlıqları. Burada ananın çəkisi, orqanizminin, başqa çəkinin heç bir şeyin rolu yoxdur. Yalnız ola bilər bir infeksiyon faktor. Bayaq dediyimiz hamiləlik dövründə də təbii ki, uşaqlıq yolunun infeksiyon prosesi olur, kalpet olur, belə də vulvovaginit olur və oradan qaynaqlanan infeksiyalar uşaqlıq boyunun sehirli qışasına, uşaqlıq boyunun özünə təsir göstərərək erkən açılmasına və boşalmasına səbəb ola bilər. Bu da bir səbəb. Başqa nə ola bilər? Məsələn, ikincili sonsuzluqlara, məsəl üçün, uşaqlıq boyunun çatışmazlığına sırf səbəb nədir? Birinci doğuşu normal keçib,
daha doğrusu yani normal hamileliği kesip doğup, lakin doğuş zamanı uşaqlıq boyuna travma düşüb. Böyük cırıq düşüb, oranın qrubu belə deyək də, yəni çox kobud tikiblər, eliblər. Bu ikincili hamiləlikdə artıq bu uşaqlıq boyunu çatışmazlığı verəcək. Yəni bir uşağı olub, normal doğub. Amma sadəcə o birisi hamilələr gəlir, yəni belə deyək də, 5 ayında, 6 ayında, 4 ayında artıq səbəbsiz olaraq uşaqlar düşür. Mən üzr istəyirəm. Nəyə görə? Çünki travma var, zədə var uşaqlıq. Bunu ana, bunu uşağı dünyaya gətirəcək xanım əvvəlcədən hiss eləyirmi hansısa formada? Xeyr, ana onu hiss eləyə bilmir. Çünki o, yəni görünməyən yerdədir. Onu ancaq həkim müayinəsi zamanı görə bilər. Yəni bu onu narahat eləmir, bu ona ağrı vermir, incitmir. O əvvəl təbii ki, yəni normal tikiş qoyulmasa uşaqlıq boynuna ağrı verəcək, narahatlıq verəcək. Amma o müddətdə onu müayinə edib gələcəkdə baş verəcək, verə biləcək fəsadı qiymətləndirmək olmur. Və yaxud evdə doğuş olur, və yaxud belə deyək, təcrübəsiz həkimlərdə olur bəzən doğuş. Uşaqlıq boynunda, yəni istər bütün əksər hamiləliklərin sonlanmasında uşaqlıq boynunda tikiş ola bilər, cırılma ola bilər. Sadəcə olaraq onu düzgün bərpa etmək lazımdır. Bəzən isə heç bərpa etmirlər, yəni baxırlar, qanaxma yox, bir şey yox, cırıq var da belə yola salırlar. Amma o gələcəkdə uşaqlıq boyunu çatışmazlığına səbəb olur. Yaxşı, bu ikinci dərəcəli sonsuzluqlarda başqa nə ola bilir? Başqa səbəblərdən əsas xromosom patologiyalarıdır. Günümüzdə çox geniş yayılmışdır. Əsasən də qohum nigahlarda. Yox, həm kişi, həm qadın. Yəni bu artıq sırf qadının problemi deyil. Sırf qadının problemi deyil. Qohum nigahlarda əmi, uşağı, yəni ata tərəfindən daha çox, yəni qohum olan qan qohumluğunda daha çox rəst gəlinir. Ata tərəfdən. Ata tərəfin qohumluqlarında, əmi qızı, əmi oğlu, bu cür ata tərəfdən, yəni əgər evlilik baş verirsə, əmi uşaqlarında baş verir daha çox. Və bəzən olur ki, ümumiyyətlə, heç bir patoloji, yəni heç bir qohumluq əlaqəsi də yoxdur, amma belə deyək ki, bir, yəni heç vaxt aktiv olmayan gen, zəif gen, digər qarşı tərəfin zəif genlə birləşəndə bir xəstəlik ortaya çıxır. Trisomiyalar deyirik, başqa xəstəliklər, yəni gen patologiyaları deyirik, başqa formaları var onların. Və onlar artıq, belə deyək, biz bunlara ikincili sonsuzluq kimi baxırıq. Amma Allah Tanrının özünün bir qoruyucu mexanizmi var. Belə deyək, biz elə fikirləşməli deyilik ki, bütün baş vermiş hamiləliklər axıra qədər çatmalıdır. İnsan orqanizmində Allahın verdiyi bir özünün müdafiə sistemi var. Xəstə uşaq dünyaya gələcəksə, Allah özü həm gözəl bir yaradıcı, həm gözəl bir təmizləyicidir. Belə deyək, yəni xəstəliklərdən insanları azad edir. Yəni bədən onu arındırır. Bədən onu, belə deyək, qəbul etmir. Aydındır mı? Allah Təalanın yaratdığı bir mexanizmdir. Xəstə uşaq gələcəksə, dünyaya gəlmir o. Bəzən bu özünün müdafiə sistemi işləyir və biz ona baxırıq ki, artıq burada genetik problem var, başlayırıq bunun həllinlə getmək. Getmək ehtiyac yoxdur. Doktor, üzr istəyirəm, bizim verişimiz deyirlər ki, yavaş-yavaş vaxtımız yekunlaşmaq ərəfəsindədir. Bayaq bizim sualımız var idi ki, yəni bu hamiləlik əleyhinə vasitələr, sonsuzluq yaradarmı? Faiz nəticələri necədir? 21% deyir ki, bəli, yarada bilər. 38% deyir ki, yarada bilməz, qanlardakı neytraldır. Yarada bilərmi? Hamiləlik əleyhinə qorunan, istifadə olunan dərmanların böyük əksəriyyəti, əgər hormonal tabletkalardan, yəni təblərdən söhbət gedirsə, böyük əksəriyyəti müəyyən dozada qablaşdırılmış hormonal tabletkalardır. Təbii ki, onların uzun müddət istifadə olunarsa əgər, yəni bir ay, üç ay, beş ay deyil də, illərlə istifadə olunarsa, o haradasa sonsuzluğa səbəb ola bilər. Onu bəli deyənlər burada haqlıdırlar. Amma yəni konkret olaraq bəzən sonsuzluqların müalicəsində biz o həblərdən istifadə edirik, kontraseptivlərdən istifadə edirik. Onda məsələn iki başlı. Müalicə məqsədi ilə. Yəni, belə deyək, o həblərin uzun müddət istifadə olunması sırf sonsuzluğa yox, ümumi orqanizmin probleminə çevrilə bilər. Amma uzun müddət istifadə olunarsa, qısa müddət istifadə olunarsa sonsuzluğa bir təsiri yox. Uşaqlıq daxili vasitələr necə, doktor? Bu da mexaniki, biz bilirik, təsirlər də var. Uşaqlıq daxili vasitələr, bəli, onlar, məsəl üçün, iltihablaşarsa, yəni düzgün istifadə olunmazsa, səbəb ola bilər.
Amma həbirlər, yəni kontraseptivlər özü sonsuzluq, yəni belə deyək də, hamiləlikdən qorunmaq üçün istifadə olunur. Yəni onu qəbul edərsə təbii ki, hamiləlik baş verməyəcək. Yəni sonsuzluğa səbəb olur. Amma yəni bu bir periodu əhatə etməyib, ondan sonra da davam edirsə bu artıq sonraki fəsadlardır da hardasa. Bu gün bizim qonağımız Grant Hospitalın çox dəyərli mütəxəssis Vüsal Məmmədov idi. Çoxlu sual var idi. Cavablandırdı. Çoxlu sual da cavabsız qaldı. Çünki vaxtımız imkan vermədi buna. Ayın 25-inə qədər Grant Hospitalda tam ödənişsiz həkim müayinəsindən keçə bilərsiniz. Üz tutaraq, efirdə telefonlar var idi, əlaqə vasitələri var idi. Zəng vura bilərsiniz. Çox sağ olun, doktor, gəldiniz. Var olasın, minnətdarımızı bildirir. Və yeri gəlmişkən, oktyabrın 22-sində Gəloğlan Masaları müzikalına dəvətnaməni bu gün əldə eləyən olmadı. Sabah sualları yenidən təqdim edəcəyik. Diqqətinizdə olsun və Heydər Əliyev sarayına təşəkkürümüzü bildiririk. Hələlik.